Hər kəsə salam. Deməli bu pleylistdə biz neyləyəcəyik? Mən sizə bir neçə dənə texnologiyanı göstərmək istəyirəm. Əslində bununla bağlı LinkedIn-də postumda paylaşmışdım, amma istəyirəm ki, bu introduction videosunda onun haqqında detallı məlumat verim. Deməli proyekt nədən olacaq, nədən ibarət olacaq? Backend servislər baxımından çox da belə qəliz bir şey yoxdur. 2 dənə servis olacaq. Bizim birinci servisimiz AUS servisdir, hansı ki, bu authentication işinə baxacaq. İkinci servis isə book servisi olacaq. Book servisin içində kitablar haqqında ümumi məlumatlardır, sadə CRUD əməliyyatlardır. Onsuz da burada məqsəd sizə mikroservis arxitekturası və end-to-end flow necə gedir, onu göstərməkdir. Yəni xüsusi bir qəliz backend logic qurmağa ehtiyac yoxdur. Onsuz da backend logic qursaz belə, yəni bu ümumi flow, yəni standart flowdur. Yəni hər yerdə demək olar ki. Ona görə bizim burada backend tərəfdə 2 dənə servis qurmağımız və yaxud 100 dənə servis qurmağımız, yəni bizim üçün çox da önəm daşımır. Birinci neyləyəcəyik? Biz deməli Nginx-dən istifadə edəcəyik. Burada Nginx-i reverse proxy rolunda iştirak elətdirəcəyik. Nginx-də neyləyəcəyik? Nginx conf faylı yazacağıq. Həmin bu Nginx faylının içində gələn requestləri forward eləyəcəyik. Demək bizim hara? House servisə forward eləyəcəyik. Oradan da sorğu gedəcək book servisə. House servisin əsas məqsədi header-dan deməli, daha doğrusu login API olacaq, register API olacaq, logout API olacaq. Login API-də bizə access və refresh tokenlər veriləcək. Register API-də demək bizdə qeydiyyatdan keçirdəcəyik useri. Login API-də məsələn belə bir şey olacaq ki, adam username, parolu yazandan sonra deməli username, register API-də qeydiyyatdan keçmə flow-sunda belə bir məntiq olacaq ki, adam məlumatlarını daxil eləyir. Məlumatlarını daxil eləyəndən sonra orada məlumatların içində telefon nömrəsi də olur. Telefon nömrəsini daxil eləyir. Eləyəndən sonra onun telefonuna 6 rəqəmli, demək, OTP kod gəlir. Həmin OTP göndərmə prosesinin Twilio-nun API var. Free Tier account-la eləyəcəyik onu. Səhv eləmirəmsə $10 belə kredit verir bizə. Onun sayəsində eləyəcəyik. SMS-i göndərəcəyik, OTP-ni. OTP-ni göndərəndən sonra biz OTP-ni Redis-də saxlayacağıq və müştəri bir dənə verify API-miz olacaq. Həmin verify-dan OTP-ni verify eləmək üçün istifadə eləyəcəyik. OTP-ni verify eləyəndən sonra, yəni müştəri 6 rəqəmli kodu API-yə göndərəndən sonra, yəni bizə gəldikdən sonra biz Redis-dən həmin o OTP-ni yoxlamalıyıq. 3 dəfə OTP-ni səhv yazsa, prosesimizi qırırıq. Yox, success şəkildə yazsa qeydiyyatdan keçiririk və telefon nömrəsini doğrulanmış şəkildə qeyd edirik. Yəni burada Twilio-nu SMS üçün istifadə eləyəcəyik, Redis-i, OTP flow-sunu, token flow-sunu idarə etmək üçün istifadə eləyəcəyik. Datalarımız PostgreSQL-də saxlanılacaq. Digər RDBMS-lərdən də istifadə edə bilərik, amma PostgreSQL həm open source-dur. Həm də demək olar ki, bütün hal-hazırda beynəlxalq praktikada demək olar ki, proyektlərin demək olar ki, hamısında PostgreSQL istifadə olunur. Ona görə PostgreSQL istifadə edəcəm. Daha sonra neyləyəcəyik? Daha sonra bizdə application daxilində YAML içində biz bilirik ki, database credentiallarımızı saxlayırıq. Həmçinin əgər başqa bir, məsələn, PostgreSQL-ə qoşuluq, Redis-ə qoşuluq, orada biz credentiallar saxlayırıq. Amma əlbəttə ki, o bad practice-dir, yəni application YAML-da hardkod şəkildə sekret saxlamaq düzgün deyil. Application lokal YAML-da saxlaya bilərik. Çünki bizim lokal environment-da, onsuz da biz lokalda run eləmək üçün istifadə edirik o credentialları. Amma belə dev environment-da, prod environment-ların application YAML fayllarında onu saxlamaq düzgün deyil. Və sual ordadır ki, harda saxlayacaq biz bunları? Bunları bir neçə dənə secret management tool ola bilər və yaxud da Kubernetes-in sekreti ola bilər. Orada saxlaya bilərsiniz. Biz Conjure-dan istifadə eləyəcəyik. Conjure-un alternativi olaraq Vault, HashiCorp firmasının demək Vault məhsulu var. Vault toolundan da istifadə eləyə bilərik.
Amma mən biraz fərqli olsun deyə Conjure göstərmək istəyirəm sizə. Sekretləri Conjure-da saxlayacağıq. Demək Conjure qoşacağıq proyektimizə. Application YAML-da environment variable-lar təyin eləyəcəyik, yazacağıq. Həmin environment variable-lar gedib Conjure-dan oxunacaq. Oxunandan sonra demək, bizim applicationımız ayağa qalxacaq. Yəni burada məntiq sadə olacaq. Biz elə eləməliyik ki, runtime-da artıq o variable-lar oxunsun. Onun üçün də application ayağa qalxmamışdan biz o variable-ları load eləməliyik. Conjure burada yəni secret management tool vəzifəsini icra eləyəcək. Daha sonra bizdə hansı toollar var yoldaşlar? Biz daha sonra Prometheus Grafana-dan istifadə eləyəcəyik. Prometheus Grafana burada nə kimi rol olacaq? Biz bilirik ki, bizdə application metrikalar anlayışı var. Application metriklərini biz Prometheus-dan götürə bilirik. Nə qədər request gəlib, GVM haqqında məlumatlar və s. Biz neyləyəcəyik? Grafana biz bilirik ki, vizualizasiya tooldur, visualization tooldur. Biz Grafana-dan istifadə eləyərək 2 dənə dashboard yaradacağıq və yaratdığımız 2 dənə dashboardun biri nə olacaq? GVM haqqında ümumi məlumatlar olacaq. Məsələn, o dashboardun içində garbage collection-ın pause time-ları olsun. Nə bilim, CPU, memory, load olsun. Onları saxlayacağıq. Book servisdə isə biz nəyi saxlayacağıq? Məsələn, SLO-nu saxlaya bilərik orada. Nə qədər request gəlib, throughput nə qədərdir, nə qədəri faildir və digər məlumatlar, yəni book servis haqqında ümumi məlumatlar olacaq. Daha sonra bizdə hansı demək toollardan istifadə eləyəcəyik? Biz kodlarımızı GitHub-a push eləyəcəyik yoldaşlar. Gitdə saxlayacağıq. GitHub-da saxlayacağıq. GitHub-a push eləyən zaman burada nə olmalıdır? GitHub-a push eləyən zaman biz CI/CD prosesi pipeline yazacağıq. Push gedən zaman burada indi şeylər fərqli olur. Real praktikada əslində normalda PR açılmalıdır. PR açılandan sonra və yaxud merge request hər hansı bir branchə merge olandan sonra sizin PR avtomatik orada CI/CD prosesi başlayır. Amma biz merge request eləməyəcəyik. Birbaşa olaraq branchə push eləyəcəyik. Branchə push gedəndə bizim CI/CD pipeline başlayacaq. Avtomatik olaraq nə olacaq? CI/CD pipeline biz yazacağıq özümüz. GitHub-da workflow yazacağıq. Həmin workflow nə edəcək? Bizim gedib Docker imagimizi avtomatik olaraq götürüb Kubernetes-ə deploy eləyəcəyik application-ı. Kubernetes-i istifadə eləmək üçün, cluster istifadə eləmək üçün biz Oracle-ın bizə təqdim elədiyi FreeTire demək accountu yaradacağıq və həmin FreeTire account sayəsində $300 kredit limit verir səhv eləmirəmsə. Onun sayəsində biz Kubernetes cluster yaradacağıq. Kubernetes cluster yaradandan sonra təxminən 2-3 dənə node pool yaradacaq. Həmin o 2 dənə node pool yaradandan sonra manifest fayllar yazacağıq deployment üçün və nə edəcəyik? Application'ımızı deployment-nə həyata keçirəcəyik. Amma dediyim ki, bu deployment manual olmayacaq. Biz CI/CD pipeline-ı inteqrasiya edəcəyik. Avtomatik olaraq bizim kodumuz push olandan sonra Git-ə CI prosesində bəzi çeklərimiz olacaq. Məsəl üçün, clean build prosesimiz, unit testlərinin yoxlanması və s. Deployment prosesində isə Kubernetes avtomatik deploy eləyəcəyik. Və son olaraq nəyi istifadə eləyəcəyik? ELK stack istifadə eləyəcəyik. Buna əsasən monitoring üçün istifadə eləyəcəyik. Biz bilirik ki, Kubernetes-də əslində biz poddan loqlara baxa bilirik. Amma podlar demək, podumuz silindən sonra o köhnə loqlara baxa bilmirik. Onun üçün davamlı olaraq biz köhnə loqlara da baxa bilməyimiz üçün Elasticsearch-dən istifadə eləyəcəyik. Elasticsearch-dən demək Kibana-ya necə inteqrasiya eləyəcəyik? Bilirsiniz ki, Logstash deyə bir dənə kitabxana var, tool var. Həmin Logstash loqları kollekt eləmək üçün istifadə olunur. Bizim mikroservisdən loqları kollekt eləyib Elasticsearch-a atacaq loqları. Amma biz loqlara Elasticsearch-dən yox, nə edəcəyik? Bunun vizual olaraq qəşəng bir dənə toolu var, Kibana-dır. Kibana-nı qoşacağıq Elasticsearch-ə və burada bir dənə data view yaradacağıq. Həmin data view-nun içərisində
Biz bütün mikroservislərimiz, bütün deyəndə, yəni burada house servis və book servisdən söhbət gedir. Orada biz, demək şeyi görə biləcəyik, loqları görə biləcəyik. Ə, Ümumi məntiq bu olacaq. Məncə kifayət qədər burada texnologiya var. İndi Redis olsun, Prometheus Grafana olsun, Kubernetes olsun, GitHub CI/CD pipeline workflow-nun yazılması olsun, secret management tool necə inteqrasiya eləyərik o olsun, SMS provider necə inteqrasiya eləyərik o olsun. SMS provider olaraq Twilio-nu özüm istifadə elədim yoldaşda. Çünki yerli, demək, SMS providerlər də var. Məsələn, göyərçin kimi. Amma səhv eləmirəmsə, onlar ancaq şirkətlərə verirlər, həm də API, həm də pulsuz şəkildə deyil. Onun üçün bu Twilio çox məşhurdur. Həm də international-dır. Ona görə də bunu istifadə eləyəcəyik. Yəni Oracle-ın Kubernetes cluster-ını necə işləyərik, o olsun. Kubeconfig faylının demək yazılması olsun, konfiqurasiyası olsun. ELK stack-i necə implementasiya eləyərik, o olsun. Yəni kifayət qədər məncə texnologiya. İstəyicə belə çox uzatmayaq. Deməli, biz birinci nəyi yazacağıq? Birinci demək Nginx faylının konfiqurasiyasından başlayarıq. Və yaxud indi onu özüm qərar verirəm. House servis demək mikroservisinin implementasiyasından başlayarıq.